Bir neçə gündür ki, metronun Xocəsən stansiyası artıq istifadəyə verilib. Elə bizimlə yanaşı bir çox vətəndaşları da bir sual düşündürür. Görəsən, metronun açılması Bakı-Sumqayıt yolunda yaranan tıxac və sıxlıqların aradan qaldırılmasına kömək edəcəkmi? Yol hərəkəti üzrə ekspert Ərşad Hüseynovun bununla bağlı təklifləri var. Yol hərəkəti üzrə ekspert Ərşad Hüseynov deyir ki, metronun Xocəsən stansiyasının istifadəyə verilməsi paytaxt yollarında vəziyyəti hiss edilən dərəcədə yaxşılaşdıra bilər. Ekspert təklif edir ki, bunun üçün stansiyanın yanında nəqliyyat mübadilə mərkəzi yaratmaq zəruridir. Ancaq bu stansiyanın həmin ərazidə yerləşməsi Bakı-Sumqayıt yolunda tıxac və sıxlığın aradan qalxmasına o qədər də təsir etməyəcək. Həmin o nəqliyyat mübadilə mərkəzi yaradılarsa, bax, Lökbaxtan istiqamətindən, hətta Qaradağ rayonunun digər qəsəbələrindən bəzi avtobus marşrutlarını ora təyin eləmək olar. Daha sonra Sulutəpə, Pirəkəşgül, Atyalı, bax, o yaşayış massivləri var, oradan gələn marşrutları ora yönləndirmək olar. Xırdalan şəhərinin o qərb tərəfi, yəni o dəmir yol xətti tərəfi, bax, o istiqamətlərdən ora marşrutlar yönləndirmək olar. Ərşad Hüseynov bildirdi ki, belə olduğu təqdirdə insanlar Bakı-Sumqayıt yoluna daxil olmadan Bakı-Şamaxı yolu ilə Xocəsən dairəsinə, oradan isə metro stansiya istiqamətinə hərəkət edib metrodan istifadə edə bilərlər. Ekspertin təklifi tək bununla yekunlaşmır. Yaxşı olar ki, o metro stansiyasının yaxınlığında bir dəmir yol xətti keçir. Orada bir stansiya yaratmaq olar. Şəhər ətrafı qatarların marşrutlarının bəzisini oradan salmaq olar. Düzdür, biraz tutaq ki, Xırdalan istiqamətindən gələn qatarları oraya yönəltmək üçün dəmir yolunda ciddi işlər görmək lazımdır. Bugün mən Şuşam Universitetə gedir, məktəbə gedir, rahat gəlir, maşını saxlayıram. Mən özüm də bu dəqiqə işdən gəlirəm, çıxdım, maşını möydən, benzina ekonom, ondan sonra profka görmürük. Təhmən yolu bütün hamı maşının saxlayıb həyətində rahat buradan minir, rahat gedir. Rahat, çox gözəl, çox qəşək. Ekspert onu da qeyd etdi ki, metronun Bənövşəyə xəttinin 8 noyabr stansiyasından sonrakı hissəsinin tikintisinin sürətləndirilməsi və bu xətt üzrə qatarlar arası intervalın azaldılması da çox vacibdir. Təkliflər üzərində aidiyyəti dövlət qurumları işləyərlərsə, çox keçməz ki, paytaxt yollarında sıxlıq və tıxacların azalmasının şahidi olarıq. Ömər Xıdrov, Namiq Hüseyev, Xəzər Xəbər.